Əhsən Dadaşov 1924-cü il avqustun 16-sında Bakı şəhərində anadan olub, Bakıda 22 saylı orta məktəbdə təhsil alıb. 1938-ci il 1 saylı Azərbaycan Dövlət Musiqi Texnikumunun tar sinfinə qəbul olub. Burada Səhəd Rüstəmov, Mənsur Mənsurov, Ənvər Mənsurovdan dərs alıb. Atası Ələfas Dadaşov 1937-ci ildə repressiya edilib. 1940-cı ildə Səhəd Rüstəmovun rəhbərlik etdiyi Xalq Çalğı Alətləri Orkestrına qəbul edilib. Əhsən Dadaşov tar ifaçılığı sənətində muğam üzrə müəllimləri olmuş Mirzə Mənsur Mənsurovun Ənvər Mənsurovdan klassik muğam ifaçılıqlarının xüsusiyyətlərini dərində mənimsəyərək onu inkişaf etdirmişdir. Əhsən Dadaşov çoxdan unudulmuş ud alətini 1960-cı illərdə yenidən Azərbaycan musiqisinə qaytarıb. Zərif Qayıbovdan sonra Şur muğamının ən gözəl ifaçılarından biri onun tələbəsi Əhsən Dadaşov olmuşdur. Onun lentə yazdığı Rast, Orta Mahur, Şur, Zabul Seygah, Humayun, Vilayət Dilkəş, Cahargah, Bayatı Şirar və s. muğamları Azərbaycan Radio Verilişləri Şirkətinin Qızıl Fondunu təşkil edir. Bakı televiziya studiyasının nəzdində 1960-cı ildə Xalq Çalğı Alətləri ansambli yaratılmış və ömrünün sonuna kimi bu ansamblin bədii rəhbəri olmuşdur. Əhsən Dadaşov rəhbərliyi ilə Xalq Çalğı Alətləri ansamblı Azərbaycan Film Kino Studiyasında çəkilmiş bir sıra filmlərin musiqi müşahidətində iştirak edib. Əhsən Dadaşov Azərbaycan Respublikası Xalq Artisti Murad Dadaşov və Kokon Yaradıcılıq Birliyinin rəhbəri Fərid Dadaşovun atasının əmsidir. Əhsən Dadaşov 1976-cı ildə 51 yaşında vəfat etmişdir.